Xəbərlərə keçməmişdən öncə hər birinizdən xahişimiz zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni dığaları şikayət atmasınlar və hər kəs videonu bəyənsin ki, ən son xəbərləri sizlərə çatdıra bilək. Bakıya qarşı hədəf və savaş modeli, cavab nə olacaq? Azərbaycan dövləti ABŞ-ın ölkəmizdəki şəbəkəsini zərərsizləşdirmək istiqamətində addımlar atır. Son həbslərdən əvvəl Aztv-də yayı sücətdə də əslində bunun anonsu verildi. Maraqlıdır, rəsmi Bakı buna nail ola biləcək. Mövzu ilə bağlı Global Infoasa danışan politolog Ramiyə Məmmədova deyib ki, son zamanlar Qərbin və ABŞ-ın verdiyi bəyanatlarda anti-Azərbaycan mövqeyi xüsusilə seçilir. Rəsmi Vaşinqton okeanın o tayından Cənubi Qafqaz başda olmaqla bir çox regiona müdaxilə edib, geosiyasi müstəvidə hegemonluğunu, gücünü nümayiş etdirir. Əslində, ABŞ tək qütblü dünya modelinin bərqərar olmasına çalışır. Bu istiqamətdə isə özünə maniə olaraq gördüyü ölkələri ya təzyiq edib qorxutmağa çalışır, ya da müharibələrə cəlb edir. Bugün Azərbaycana sərgilənən mövqedə tam olaraq bundan ibarətdir. ABŞ Cənubi Qafqazda Gürcüstan və Ermənistanı öz tərəfinə çəkməyi bacarıb. Azərbaycan isə bu regionda müstəqil xarici siyasət yeridən yeganə ölkədir. Bundan başqa, Bakı 3+3 formatı ilə yeni bir siyasi kurs elan edib, region ölkələrini iqtisadi-siyasi təşkilat altında bir araya gətirir. Belə olan təqdirdə bu, regionda maraqlı olan ABŞ-la ölkəmizi qarşı-qarşıya gətirir. Hesab edirəm, Azərbaycan bununla bağlı müvafiq tədbirlər görəcək. Şübhəsiz, ABŞ-ın hədələri bizi çəkindirmir. O ki, qaldı ABŞ-ın agent şəbəkəsinə qarşı mübarizə, bu istiqamətdə aidiyyəti qurumların öz işini görəcəyinə əminəm. Xarici siyasətimizə, milli təhlükəsizliyimizə xələl gətirə biləcək şəxslər müvafiq qanunvericiliyə uyğun məsuliyyətə cəlb ediləcək. Ermənistan başnaziri Nikol Paşinyan siyasi rəqiblərini sıradan çıxartmaq üçün tələsir, çünki sosial-iqtisadi böhranın dərinləşməsi istər-istəməz erməni müxalifətini də gücləndirəcək. Yaxın aylarda kütləvi ixtişaşlar baş verəcəyi təqdirdə isə indiki radikal revanşist müxalifət Ermənistan parlamentini tamamilə nəzarətə götürə və dövlət çevrilişini reallaşdıra bilər. Ermənistan Cənubi Qafqazda ABŞ və Qərbin regiona eniş zolağı rolunu öz üzərinə götürüb. Hazırda rəsmi İrəvan ənənəvi Rusiyanın forpostu atatusundan israrla imtina etməyə üstünlük verir. Bunun əvəzində isə Rusiyanın beynəlxalq düşmənlərinin təhlükəsizlik çətiri altına sığına biləcəyinə böyük ümidlər bəsləyir. Halbuki bu ümidlərin indiki situasiyada daha çox utopik xəyallardan uzağa gedə bilmədiyi inkar edilməz reallıqdır. Hər halda ABŞ və Qərbin Rusiya ilə müttəfiqlik münasibətlərindən imtina etmiş Ermənistanı öz təhlükəsizlik çətiri altına aldığını sədiqləyə biləcək heç bir real əlamət mövcud deyil. Və bu, Paşinyan hakimiyyətinin xarici siyasət kursunun qarşıya qoyulmuş hədəflərdən uzaq qaldığını göstərir. Ancaq rəsmi İrəvanın siyasi diplomatik uğursuzluğu yalnız bununla məhdudlaşmır. Belə ki, Paşinyan hakimiyyəti hazırda Ermənistanı yalnız xarici kreditlər hesabını ayaqda tutmağa çalışır. Son məlumatlara görə, hazırda Ermənistanın xarici borçları 10 milyard dollar həddini artıq çoxdan keçib. Və Ermənistan kimi kiçik və zəif dövlət üçün bu olduqca təhlükəli reallıqdır. Məsələ ondadır ki, Paşinyan hakimiyyəti xarici kreditlər hesabına Ermənistanın həm daxili, həm də xarici borçlarını qapatmağa cəhd göstərir. Paşinyan hakimiyyəti üçün bu, yaxın perspektiv baxımından yeganə çıxış yolu kimi görünür. Ancaq orta və uzaq perspektiv nəzərə alındıqda Ermənistanın böyük sürətlə siyasi-iqtisadi uçuruma doğru sürükləndiyi şübhə doğurmur. Hər halda Ermənistan xarici maliyyə qaynaqlarından aldığı borçları əvvəl-axır qaytarmalı olacaq. Çünki müasir dünyada heç bir dövlətə boşuna para vermirlər. Ermənistan iqtisadiyyatı isə nəhəng xarici borçları ödəyəcək qədər güclü deyil. Əksinə, Ermənistan iqtisadiyyatı dövlətin ehtiyaclarından belə çox-çox geri qalır. Bu baxımdan Ermənistan iqtisadiyyatı xarici investisiyalara möhtacdır. Ən önəmli məqamsa bunun da indiki situasiyada mümkün variant olmaması ilə birbaşa bağlıdır. Çünki bir tərəfdən Ermənistan iqtisadiyyatı qərb investisiyaları üçün cəlb edici deyil. Digər tərəfdənsə Rusiya Ermənistan iqtisadiyyatını demək olar ki, tamamilə öz nəzarəti altına ala bilib. Yəni, rəsmi İrəvan 10 illiklər boyu Rusiyadan aldığı silah sursatı və enerji resurslarına görə borçlarını Ermənistan iqtisadiyyatını Kremlin ixtiyarına verməklə ödəmək məcburiyyətində qalıb.
Ona görə də hətta qərb investisiyaları üçün cəlb edici olsaydı belə Rusiyanın nəzarətində olan Ermənistan müəssisələrinə sərmayə yatırılmazdı. Təbii ki, belə situasiya rəsmi İrəvanı yalnız Ermənistanı borçlandırmaqla mövcud problemləri ən yaxın dövr üçün həll etmək məcburiyyətində buraxır. Nəticədə Ermənistan Rusiya ilə paralel olaraq qərbin də girovuna çevrilməkdə davam edir. Bu baxımdan Paşinyan hakimiyyəti Ermənistan iqtisadiyyatını inkişaf etdirmək, ölkə əhalisinin sosial rifah vəziyyətini müsbətə doğru dəyişmək şansından da uzaqdır. Və Ermənistanın blokada şəraitində olduğunu da nəzərə aldıqda Paşinyan hakimiyyətinin düşdüyü situasiyanı təxmin etmək çətinlik törətməz. Məsələ ondadır ki, baş nazir Nikol Paşinyan vaxt ilə sosial-iqtisadi narazılıqların doğurduğu siyasi böhranın sayəsində Ermənistanda inqilab törədərək hakimiyyətə gəlmişdi. Ancaq erməni baş nazir inqilabi vədlərinin heç birisini yerinə yetirə bilməyib. Əksinə, Ermənistanı sosial-iqtisadi cəhətdən daha da ağır vəziyyətə salıb və əhalinin rifah halını özünün inqilab etdiyi dövrdə olduğundan da aşağı çəkib. Və bu, o deməkdir ki, Paşinyan hakimiyyəti Ermənistanda yeni inqilabi situasiya üçün münbit şərait yetişdirib. Ermənistanda mövcud olan sosial-iqtisadi vəziyyəti təsəvvür etmək üçün baş nazir Nikol Paşinyanın hökumət üzvləri ilə iclas keçirdiyi salonda elektrik enerjisinin tez-tez kəsilməsinə diqqət etmək belə yetərlidir. Əslində, erməni baş nazir ölkədə situasiyanın sosial partlayış həddinə çatdığını anlamamış deyil. Ancaq bu vəziyyəti müsbətə doğru dəyişmək üçün maliyyə-iqtisadi resurslara malik deyil. Və bu səbəbdən də tezliklə Ermənistanda dərin böhranın yaranacağını, kütləvi ixtişaşların baş qaldıra biləcəyinə də şübhə etmir. Hər halda, baş nazir Nikol Paşinyanın gələn ilin ilk yarısında növbədən kənar parlament seçkiləri keçirtmək niyyətinə düşməsi də belə düşünməyə tamamilə əsas verir. Ermənistan mətbuatının hökumət dairələrindəki mənbələrə istinadən yaydığı məlumata görə siyasi elitada bu məsələ artıq intensiv şəkildə müzakirə edilməyə başlayıb. Üstəlik, hökumətin iclasında erməni baş nazirin bu barədə açıq mətnlə niyyətini bəyan etdiyi bildirilir. Ancaq baş nazir Nikol Paşinyanın öz niyyətini məhz Ermənistan müxalifəti ilə əlaqələndirdiyi də iddia olunur. Erməni baş nazir vurğulayıb ki, növbədən kənar parlament seçkilərində yenidən qalib gələcəyinə, indiki müxalifəti isə tamamilə sıradan çıxara biləcəyinə şübhə etmir. O, parlamentə yeni müxalif qüvvələrin gətirilməsi ilə siyasi səhnənin dəyişəcəyini və qanunverici orqanın isə daha təhlükəsiz olacağını düşünür. Maraqlıdır ki, baş nazir Nikol Paşinyanın belə bir siyasi manevr etmək şansının olduğu da qətiyyən istisna edilmir. Çünki erməni baş nazir əlində cəmləşdirdiyi administrativ resursları işə salmaqla öz hakimiyyətini nisbətən möhkəmləndirmək imkanlarını qoruyur. Və əgər erməni baş nazir bu niyyətini reallaşdıracaqsa, deməli, yaxın vaxtlarda konkret addımların atılmasına da başlanılacaq. Hər halda, baş nazir Nikol Paşinyanın bir qədər tələsməsinin qaçılmaz olduğu qətiyyən şübhə doğurmur. Çünki sosial-iqtisadi böhranın dərinləşməsi istər-istəməz erməni müxalifətini də gücləndirir. Kütləvi ixtişaşlar baş verəcəyi təqdirdə isə indiki radikal revanşist müxalifət Ermənistan parlamentini tamamilə nəzarətə götürə və dövlət çevrilişini reallaşdıra bilər. Və bu səbəbdən də erməni baş nazir Ermənistanda siyasi proseslər nəzarətdən çıxmamış öz rəqiblərini sıradan çıxararaq sözə baxan parlament modeli ilə hakimiyyətini möhkəmləndirmək barədə düşünür. Bakı-Şamaxı İsmayıllı yolunda Mercedes Vito-u aşıb, 6 nəfər xəsarət alıb. Bununla bağlı referansazda Dövlət Yol Polisi İdarəsindən məlumat verilib. İdarənin inspektoru, polis leytinantı Elvin Hacıyev bildirib ki, hadisə İsmayıllı rayonu ərazisində Muğanlı-İsmayıllı yolunun 26-cı kilometrində üzü Bakı istiqamətində qeydə alınıb, avtomobilin sürücü Azərbaycanlı, 5 nəfər sərnişin isə ərəbəsilli turistlərdir. Onlar yüngül xəsarətlər alıblar. Onu da bildirək ki, yolun həmin hissəsində təmir işləri aparılırdı.